Diğerler olmalı. Video kayıt da götürürüm. Sonradan bakabilirsiniz diye. Bunu buradan bağlayalım. Düz bucak uçağının ne olduğunu bildiği. Bucaklarından biri düz bucak olan üç bucağa biz düz bucaklı üç bucağa deyirik. Onda alfa ve beta hakkında ne demek olar? Her kişi iki bucaktan. Aha sonra. Olanın canlı 90 derece olur. Bir de ki bunu bilmek. İndi sizce burada en büyük taraf hansı olar? İşare edeyim. A, B, S. Alfa. C tarafı. C tarafı. Niye C tarafı? Çünkü en büyük bucak 90 derece. Bəli, 90 derece en büyük karşısı C ise en büyük taraf olur. 90 derece biçik bu taraflara biz katetler deyirik. Bu onun küçük tarafları. Həmin o büyük tarafı da hipotenuz deyirik. Hipotenuzla bağlı mesela bir tarixi fakt eşitmişsiniz mi? Ya yok. Adeta mesela yazılır. Hipotenuz Pifagor'un hayat yoldaşı olur. Ya o adından götürür. İşitmem mesela bir şey. Evet. Onu yakin bana deyirler. Kimse beni aldadı. Hipotenuz uşaqlar. Böyle bir şey var ki. Güya ki Pifagor'un hayat yoldaşı olur. Yazılır bir iki tane yerde. Ama bunun tabi ki tarifi neyse esaslanmış. Ümumiyyətli uşaq Pifagor biraz qəddar adam olur. Həm şagirdlərinə qarşı, həm yəqin ev deyişikdə deyilə olan. Pifagor məktəbi var, Pifagor məktəbi. Mən əvvəl YouTube kanalının adını Pifagor məktəbi qoymaq istəyirdim. Sonra gördüm, var məsələn, başqa dillərdən ingilis dildə. Hə, Pifagor məktəbi deyil bir şey var və buradakı şagirdlər hamısı artıq riyaziyyatı yaxşıca öyrənən ispatları ilə və s. Kimisə məsələn yeni bir teorem tapandı, deyirlər ki, Pifagor onu öz adına yazırmış. Yəni, Pifagor teoremi üstündən gedilmiş. Ayrıca məsələn bu Pifagor teoremin belə indi onu deyəcəm. Deyirlər ki Pifagorun özünün deyil. Yəni özünün deyil təbii ki şey deyə bilməz, konkret deyil. Özünündür mü yoxsa şagirdlərindir? A kvadrat üzərinə gəl B kvadrat bərabərdir C kvadrat. Yəni katetlərin kvadratları cəmi bizə hipotenuzun kvadratını verir. İndi bunun ispatını verəcək. Hə, bəs niyə Pifagor müəllim biraz qəddar olub? Pifagor yəni vaxtında ədədlər müqəddəs sayılırmış. Məsələn, 2, 10, 16, hamısı nədir? Müqəddəs ədədlərdir bunlar. Bir şagirdi çıxıb deyib ki, axı kök altında 2 deyə bir ədəd də var. Yəni, konkret yaza bilmirik, sonu yoxdur açanda. Məsələn, 1, 1, 2, 7, 6, 5, 4, belə bir ədəddir. O da deyib ki, sən bizim inancımızı təhqir edirsən. Bizə görə ədədlər müqəddəs, kök altında 2 deyə bir şey yoxdur. Bunu kəşf edib deyə adamı dənizdə öldürtdürüb, boğdurtdurub, nə edirsə. Elə bir hekayə var. Pifagor isə pis tanıtmaq istəməzdim. Amma elə bir şeylər deyirlər. Mən də onun yanlısıyam. Ansa saytə da çıxmışdı bu arada. Matematiksel ortaya bir sayt var. Orada nə məlumatlar paylaşılır. Aha, Pifagoru yaxından tanıdıqdan sonra Pifagor teoreminin gəlin ispatını verək. Yəni ki, bu teoremi çox sevəcəksiniz. Deməli, deyək ki, burada bir kvadrat götürürəm. Tərəfi olsun A üstünə gəl B. Bir dənə tərəfi A üstünə gəl, B-dir. Mən də götürürəm, tərəfi bölürəm buradan iki hissəyə. Bura B deyirəm, bura A deyirəm. Tərəf A üstünə gəl, B olur. Buradan da bölürəm, bura B deyirəm, bura A deyirəm. Bunu da belə böldüm, bura B dedim, bura A. Eyni ilə bunu da bölürəm, bura B, bura A deyirəm. Sonra buradakı böldüyüm hissələri bir-biri ilə birləşdirəm. İndi uşaqlar, birinci, hələ bu işləri görməmişdən qalan, bu böyük kvadratın sahəsi nə qədər olur? Azərgə B-nin kvadratı. Bəli, ümumiyyətlə kvadratın tərəfi A-dırsa sahəsi nədir? A kvadrat. A kvadrat. Şu an düz uzaqda demirdik ki, E-nin uzunluğu vurdu. A vur B. Baxın, burada E-nin uzunluğu yoxdur, hamısı bir-birinə bərabər. Bunda sahə nə olacaq? A vura. A kvadrat. Niyə heç kim danışmır? Yəni bu sual cavabına gələcək uşaqlar dərsi. Çünki siz başa düşməlisiniz, mən özüm üçün danışmıram. Bunu başa düşdük. Sahəsi olacaq A üstə qədər B-nin kvadratı. İndi bir dənə düz uzaqlı uşağın sahəsindən danışaq. Əslində sahə dərsi deyil bu, amma bunları bilməliyik. Düz uzaqlı uşağın sahəsi uşaqlar. Katetləri hasili yarısıdır. A vur B bölünsün 2. Səbəbi nədir? Çox sadə bunu göstərə bilərik. Bunu bax belə uzadırım.
Bu olur bir düz bucaklı. Düzlemin sahasında da tapılır. AB. Yani. A vurulsun ve en uzunluğa vurulsun. Şimdi bu ise onun yarısı. Buranı sildim. Ne olacak onda bunun düsturu? Sağa düsturu. AB var 2. B var A'da şimdi. 2. Yani. Düz bucaklı sanki yarısını götürdü. Yani bu düsturu ya da saklayın. Düz bucaklı üç bucağın saha düsturu A vur B bölünsün 2. İndi. Burada bir demek ki düz bucaklı üç bucağın var. Bəli. Bir Necə? şey Sırf dur. söyleyebilirim. Buyur, Bir buyur. şey söyleyebilirim. O da saha düsturdu. O ama bütün üç bucağlar geçerli. İstenilen bir üç bucakta terefi ve ona çekilen hündürlüğü bilsen sahası 2'de 1 AH kimi yazıp tapabilirsin. Hele bir ki düz bucaklı üç bucakta Anladım. 2 tane saha düsturu olur. Hem kateter hasırı yarısı hem de ki ona çekilen hündürlük ve terefi hasılının yarısı. 2'de 1 H vur S. H S vur S. Yani S'ye çekilen hündürlük. Ha gayettir bura. Şimdi bunun sahası ne kadar olacak? Bunlar onu da size ayırın. Ayrı ayrı. Ha buranın sahası. Bu düz bucağın sahası ne kadar olacak? AB bölü 2. AB bölü 2. Bəs bu düz bucağın sahası? Da eyni AB bölü 2. Ne kadar olacak bundan? 4 tane. 4. Yazıram. 4 vurulsun AB bölü 2. Kenardan sahasını taktım. Şimdi burada AB, burada bir S desek. Onda burada S, burada S, burada S. Bu da hardan çıkır? 3 bucakların beraberliğinden çıkır. Hamısının bir bucağı 90'dı. Hamısının iki tarafı eğildi. Onda bu üç bucağın hamısı birbirine beraber. İçeride de bir ne emele geldi? Kvadrat emele geldi. Onda bunun sahası ne olacak? C kvadrat. C kvadrat. Yani yine kvadratımız var. C kvadrat. İkisinin cemi besmele ne verir? Yani ikisinin diğerinde 3 tane, 4 tane 3 bucak, bir tane de kvadrat. Beşinin cemi ne verir bana? İki AB üzerine gelecek kvadrat. Onu hele yazmadım. Bu neye beraberdi? Onu yazın. Sonra halledecek. Bu zaman ben buradaki 5 tane sahani cemledim. Mənə neyi verdi? Bütün sahani vermedi. Aferin. Bəli, A plus B'nin kvadratı. Bütün sahani verdi. Bütün sahani bayaq demişdi ki, heç bunları bilməsək belə, bunları yazmamış. Mən bilirəm ki, bunun tərəfi A üstəgəl B. Onda sağa da olacaq A üstəgəl B'nin kvadratı. Deməli, bu iki tane saha bir-birinə bərabər. Bir, əvvəldə dediyim A üstəgəl B'nin kvadratı. Bir de tapdığım bu 5 tane sahanın cəmi. Yəni 4 tane 3 bucağım var. A ve bölü. Bir tane de var kvadrat. Şimdi gəlin bunu həll edək. Kürəkdən çıxır. Bunu kvadrata yüksəldək. A kvadrat üstə gəl. 2 AB üstünə gəl B kvadrat. Bunu vurub açaq. Vurub buraq sadəcə açaq yox. 2 dənə AB bərabər. 2 AB üzərinə gəl S kvadrat. Solda 2 AB, sağda 2 AB. Nə olacaq? Sağ gidiyor. İki Aslında. A kvadrat beraber üstelik B kvadrat beraber S kvadrat. Bu da bizim neyimizin düsturudur. lafta geçiyor. Düsturu. Bu da onun olduğu ispatı. Şirin bir ispatla. Bunu kanalda paylaşmışım. Aklına bir defa da oradan bakabilir. Yönetme karşısında. Başa düştü bunu. Ben. Temel kayda Ben. bak budur. Üç bucağda bir neçe şeyi bilmelisiniz. Bir. Güzeldir. Pifagor teoremi. Bu siyahını yazın özünüz için ezber bilmelisiniz. Pifagor teoremi. 2. Evklid düsturlar. Birazdan bundan tanışacağız. 3. 30, 60, 90 ve 45, 45, 90. 3 bucakları. 4. Mühteşem üçlü. Bir de sinuslar ve kosinuslar. Size bundan sual dış məsələlər. Bunu bilsəz yaxşı olar. Sinuslar ve kosinuslar teoremi.
Bu 5 tane şeyi bilsəz, 3 bucaqda əziyyət çəkməyəcəksiniz. Təbii ki, bu düz bucaqlı 3 bucaqçıdır. Bundan əvvəlkiləri, məsələn, bərabər yanlı 3 bucağın hündürlüyü, medianı, təmirlərin üst-üstə düşür və s. Onları bilməlisiniz, orta xətti və s. Bilmirəm, onu nə dərəcədə qavramısınız. Ama bu 5 tane şeyi bugün dərindən öyrənir. Video qeyd edirəm dərsi. Yenə də kimsə qeyd eləmək istəyirsə özü üçün dəftərə qeyd edə bilər. Ya da deyə bilərsiniz, müəllim, mən qulaq asıram. Dərsdən sonra hamısını özüm üçün təzədən video baxıb qeyd edəcəm. İndi baxın, nə dərəcədə tənbəlsiz. İkisini də eləsəz, 4 saatımız gedir elə. Baxın, nə dərəcədə. Fibonacci teoremini bildik. O biraz sadəsi. Gələk Evklid düsturları. Evklid düsturları. Bunlar 6 dənə sizə düstur deyəcəm. Sizə bəlkə də 6-sı da lazım deyil, amma mən yenə də sizə deyim ki, mənim vicdanım rahat olsun. Bunun da videosunu yaxında tətildə rayona gedəndə bunun izahlarını çəkəcəm. Bir dəfə də oradan baxacaqsınız. Elə bayaqdan onun qeydiyyatına baxıram ki, haradan haranı deməliyəm. Bir də dəqiqə vaxtımızı alacağım. Nümayiş bunları dedik. Ardıcılığı bozmayın. Evklid düsturu var. Başlayalım birinci. Ne zaman Evklid düsturları işe yarayır? Birinci bir düz bucaqlı üç bucağımız olmalı. Ve bundan bir hündürlük çekmelidir. Burada Evklid əmir başlayır. Bize bəzi düsturlar demir. Bura A olsun, bura B olsun. Hipotenuz C'dir. Biz bunu iki yere bölelim. Hündürlüğün böldüğü hissələr. Biri M olsun, biri N olsun. Bunu bir kənara yazıb, bir-bir sizə qaydaları deyəcəm. Birinci qaydamız hardan çıxır? Biz bayaq dedik ki, düz bucaqlı üçbucağın sahəsi 1 necə tapılır? Bu kimi yadında qaldı. AB böl 2. Katetləri hasılı yarısı. İkinci necə idi? Bura haçlısa. AH böl 2. H'ı hara çekmişim? CH. CH böyle ki. Uşaqlar, hündürlükle tərəf arasında alaqa bak belə. Eğer ben bu tərəfə hündürlük çekmişimsə, bura H'dirsa, bura A'dırsa, bunun sahası olur 2'də 1 AH. Yox, hündürlüğü bura çekmişim. Tərəf B'dirsə, olur 2'də 1 HB. Buna HB de deyebilirsiniz. B vurulsun HB. HB ne demektir? B-yə çəkilən hündürlük. HA nə deməkdir? A-ya çəkilən hündürlük. Birdən məsələn belə bir şey verilsə, məsələn bu hündürlüyü verib 7. Bu tərəfi də verib 2. Saha müəllim 14-dür. Pardon, çıxdı 14. 2-ni 7-yə vurdu. Sənə kim deyib ki, bu hündürlüyü bu tərəfə vura bilərsən? Buranı 2 versə, vurub yarı böləcəksən, 2 vur 7 bölünsün 2, o da edəcək 7-nin özü. Tərəf və ona çəkilmiş hündürlük. Başqa tərəfə çəkilmiş hündürlük yox. Onu yaddan çıxartın. Sahə düsturu başa düşdük. Bəli. Bir dənə soruşum görüm ki, biləyik. Bura 10-dur, bura 8-dir. Saha nə qədər olacaq? 40. Bəli, 8 vur 10 bölünsün 2. İndi, qayıdaq bura. Mən bildim ki, bu ikisi bir-birinə bərabər. Ona gəlin buradan 2-ləri ixtisar aparaq. Ne kalacak yerdə? AB beraber C. Buradan HD'ye beraberdir. AB bölü C. Deməli sizden hipotenüze çekilen hündürlüğü soruşana deyirsiniz ki, müəllim, katetlerin hasilini bölürəm hipotenüze. Bu bizim birinci düsturumuz. Birinci bak budur. Hamısını sizə ispatını hardan geldiğini göstereceğim ki, yadınızda qalsın. Yəni, yadınızdan çıxarsanız belə, onu haradansa özünüz ala bilərsiniz. İlk düsturumuz bax budur. H bərabər, A və böl isə. Bunu hamı başa düşsə, silim keçim ikinci. B. Aydın. İndi gəlirəm ikinci düstur. İkinci düsturumuz olsun belə. Deyək ki, Pisaqor teoremi ilə gedək. Birinci uşaqlar, burada iki dənə düz bucaqlı uşaq əmələ gəldi. Bizim öz düz bucaqlı üç bucağımızdan əlavə. Sol ve sağda iki tane üçbucaq var. İndi soldaki üçbucaq üçün mən nə yaza bilərəm? H kvadrat Pifagor teoreminə görə nəyə bərabər? A kvadrat sürəni gəl, M kvadrat. Birinci uşaq size bunu deyim, sonra ona qayıdacağım. Biraz sadəsini deyim, əvvəl.
A kvadrat üste gel B kvadrat. Ne verir mənə bu çıxacaqda? kvadratı. C kvadrat. Bəs C özü nəyə bərabərdir? Hipotenüs. M üstə gəl N-ə. Bunu uşaqlar niyə çaşdırır? Hər dəfə məsələn belə bir kvadrat çəkirəm. Bura A yazıram, bura B. Deyir mənim tərəf AB-dir. Tərəf məsələn bura 4, bura 8 olsa, bu tərəf 32 olacaq, yoxsa 12 olacaq? 12. 12. Bəs niyə vurursunuz? Bura A, bura B isə A üstəgəl B. Necə ki 4 və 8 olanda 4 vur 8 demiş. Ona görə buna A vur B demeyik. Bunu ancaq yaşayıram. Bütün uşaqlar A vur B. S demə nəyə bərabər oldu? M üstə gəl M. Bəli. Onda S-nin kvadratı, bunun da kvadratı. A üstə gəl B-nin kvadratı bərabər oldu M üstə gəl N-in kvadratı. Bu qaydanı bildik. Bu deyək cətdə. Bu qalsın burada. İndi qayda Pifaqordan bəzi üçbucaqlara baxaq. Bunu biraz yuxarı yazıb. Bu məlumatı bilməliyik. İndi baxın. Məsələn, mən burada H kvadratı tapmaq üçün bu üçbucaqda ne deməliyəm Pifaqora görə? Katetləri var, hipotenuzu var. Bir katetin kvadratını tapmaq üçün ne deməliyəm? Kvadratı Bəli, M kvadratı çıxmalıyım. Əhsən. İndi qayda sağdakı üçbucağa. Sola bakmıyor. Sağda H kvadrat neye beraberdi? değil. Nece? B kvadrat olsun. M kvadrat. N kvadrat. Kimse nesil bir de eşitmedi. Buradaki üç bakalım uşaqlar. Burada yine H beraberdi. B kvadrat çık N kvadrat. Burada bak, iki tane eyni ifade aldım. H kvadrat hem buna beraberdi. Hem de buna beraber. O da yazabilirler mi? A kvadrat çıx M kvadrat beraberdi neye? B kvadrat olsun, N kvadrat. N kvadrat. H kvadrat şu an hem bu ifadeye beraberdi. Hem de bu ifadeye beraberdi. Bunda bu iki ifadeler de birbirine beraber. Üçbucağın transitivliği kaydası. A B'ye beraberdirse hem de B S'ye beraberse o da A S'ye beraber. Bunun dostudur, bu da bunun dostu. Onda A ve S'de ne varsa dostlaşır. Kimi yadda saxlayabilirsin. Gerçek hayattan örnekler. İndi, qayıdaq bura. Ne iş görək? Burada mesela M'i sağa apar, yoksa M'i sola getirir. Məntiqli olar ki, tərəf tərəfə toplayaq. Bu başka qayda uşaq. Bunu yadda saxlayın, bu qayda. Bu olsun bizim ikinci düsturumuz. İndi bundan size bir tane düstur diyeceğim. Deməli, neyin edik? Bir defa burada bu düsturları beraberleştirdim. Bir tane düstur aldım. Bu düsturu biraz sadeleştirdim sizin için. A kvadrat üstte gel. N kvadrat eli buraya getirdim. Menfiler bitsin diye. M'i de sağa atacağım. B kvadrat üstte gel. M kvadrat. Bu bak bize Stuart terimini hatırlatır. Stuart terimi neceydi? Kimse bilir? İzahımı paylaşmışım kanalda. Şu masa arada bakın. Benimle paylaşın. Like. Deməli uşaqlar belə bir şeydir. A kvadratın üzerine karşı neydi? Çarpaz bakırsınız. N kvadratı gəlirəm. B kvadratın da üzerine M kvadratı gəlirəm. Belə bir maraqlı düzdür. Və bunlar bir-birinə bərabər olur. Yalnız düzbucaqlı üçbucaqda hündürlüyü çəkilirsə. Başa düşürük bunu. Yəni, Stuart terimini oxşuyur deyə dedim ki, onu yadda saxlaya bilərsiniz. İndi de belirleyin. Bu bir tane düsturumuz. İkinci düsturumuz bu. İndi üçüncünü de bundan alacağız. Bu defa ama ne indirəm? Tərəf tərəfə gəlin cəmləyək. Tərəf tərəfə cəmləsək ne əmələ gələcək? Sağa da solu cəmləyin. Ne olur? Akvaryumuz en kvadrat yani Solu. gel ekvaryumuz Solu cəmləyək. kvadrat Tələsin. Solu cəmləyək. Ne olur? 2 artı kvadrat 2 baş kvadrat beraberdir. akvaryumuz en kvadrat üzerine gel b kvadratımız N kvadrat. Bunu da sergilerim ya. Bunu ama başa düşür. n kvadrat. Tərəf tərəfə cəmlədim. 2 h kvadrat beraberdir. Getirdim a kvadratla b kvadratı yan yana yazarım.
A kvadrat üzerine gel B kvadrat. Çıkılsın M kvadrat, çıkılsın N kvadrat. Bunları da sonra yaz. Ve evvelde burada bir qeyd aparmıştım. A kvadratla B kvadratın cəmi nə verir? Bunu da gətirib bunun yerinə M üzerine gel N'in kvadratını yaz. Çıkılsın M kvadrat, çıkılsın N kvadrat. Yani sizce M üstüne gel N'in kvadratından M kvadratı ve N kvadratı çıksam yerde ne kalır? 2M. Sen 2M'in var. Çünkü bunu açanda ne olur? M kvadrat üstüne gel 2MN üstüne gel N kvadrat. M'den N getir bir tane 2MN kaldı. Biraz da gel aşağı göre ne aldım? Aldım ki 2H kvadrat beraberdi 2M. İkileri apardım. H kvadrat neye beraber oldu? MN. MN. Bu da oldu bizim ele bilen 3. düsturumuz. 95 oldu. 2 buydu. Belki bu da 3'te. Bu da bak çok vacip bir düstur. Buna ait güvende çok sorular göreceğiz. Şimdi düsturları dedik, ona nümune de diye ki koy yatta kalsın. Mesela böyle bir üçbucağı verip bize 90 derece burada bir hündürlüğü indirip bir burası 8'di, burayı 2. X'i tap. X4 olacak. Evet. Çünkü x hündürlüğü 3'tür. X'in kvadratı beraberdi. Bu bölünmüş hisselerin hasılı 8 vur 2 16. Onu x beraber oldu 4. Yani ne başa düştün? Buradaki hündürlüğün kvadratı, hündürlüğün böldüğü hisselerin hasiline beraber. Bu esas düsturlardan biri. İlk düsturumuz da neydi? H beraber AB bölse. Yani katetleri hasilini hipotenuza bölen de sana hündürlüğü verir. Bu düsturda başa düştün. Geldi bir tane de vacib üstü. İspatlarıyla yadda saxlamaq uşağı vacib deyil. Onsuz da ispatlar hamısı Pifagordan çıxır. Əsas qaydaları yadda saxlayın. Qayda da ki, kitabda yığacağım şəkildə verilir. PDF göndermişim size həmin kitabda. O kitabı kimsə istəyir elde edə bilər, kimsə istəyir PDF'dan edə bilər. Güvəndə də məncə verilir. Verilir, ben 100%. İndi götürək belə. Başqa bir üstünə istifadə edin. Bir dənə nə öyrəndik? H nəyə bərabər oldu? H kvadrat. Bakı kaydada. En vurulsun. Bunu bilin. Şimdi ikinci məlumat olarak. Yine gelirim buradaki soldaki üç bucağı. Burada H kvadratı neye beraber olur? A kvadratı çıksın. Yani böyle şey tekrarlanan aynı şeyler. Yine Pifagor'dan gel. Şimdi bakın. H kvadrat hem buna beraberdi hem de buna beraber. Bunu ne yazabilirim? M'in beraberdi A kvadrat, M kvadrat. Yani H kvadrat hem buna beraber hem buna beraber. Şimdi bunlar birbirine berabermiş. Yine transitif. A beraber B, B beraber C, o da A beraber C. Bu cür bakırız. Şimdi gelin burada bazı işler görək. Ne iş görək? Deyək ki, ben burada biraz bir səliqəyə yazdım. A kvadrat çıxdı, M kvadrat beraberdi. M, M. M kvadratı aparım sağa. Sadece bunların yerini değiştirmiş o. Başka bir iş görmüyorum. M kvadratı sağa aparsam ne olacak? M kvadratı. Sonra burada ne iş görebilirim? Tek edebileceğim bir şey. M'in ortak burukçunun çarpı M plus M kvadratı. M plus M bize neyi verir? H kvadratını. M vurusun H kvadratı. Çin verir. M üstüne gel M. Çok sade. Görünür üstü sade. A kvadrat beraber M vs. Bu da izah etmene demeydi. Bu da çok istifade olunan üstüdür. İmtihanda bunu görebilirsiniz. Burada bize deyici uşaqlar A'nın kvadratı beraberdir. Bu bölünmüş hissenin ümumiye hasil. Belə yada saxlayabilirsiniz. A kvadrat beraber M vuruş M üstüne gel N. Dedi ki bir başa M üstüne gel N'e bir S desin. S kimi de yada saxlayabilirsiniz. Bu Einstein'in bir əsas düsturundan oxşuyur. A beraber M. Desin A beraber M C. M vur C'dir. Bizdə A kvadratdır. Kütlə çekim nesil elə bir şey yada kalmayacak. Fizika ile bağlı bir şey. Ne oldu? A kvadrat beraber M vuruşun ümumi. Şimdi sizce B kvadrat ne olacak? O da MC'ye beraber olacak. N vuracağı olacak. Çünkü B'nin böldüğü ise N. N'i vuracağı ümumi uzunluğu. N vurulsun C. Ya da kalar bunlar da.
Evet. Bu da artık neçinci düstur oldu? Bu dördüncü bunlar. Bu da oldu. Evet. Bunu da sileyim. Bunu halbiden de suala bakıp sonra devam edelim. Tam kavraya. Bazen bize diyecek ki mesela bura hündürlüğü edilirim. Ama bu şartlar olmalı uşağlar. Ümumiyyətlə, evklid düsturlarını həyata keçirmək üçün düz bucaq təpəsində hündürlüyə endirilməlidir. Hər hansı bir üç bucaqda hündürlüyə bunlar ödənir deyə bir şey yoxdur. Düz bucaq təpəsindən hündürlüyü endirdikdə ağlımıza evklid gəlməlidir. Deyək ki, uşağlar buranı bizə x verib, buranı 6 verib, buranı da elə bir şey versin ki, buranı 16 versin, buranı da görək 9 versin. Ne olacak x? Bu altı burası neydi be? X'in kvadratı. 16 vur 25. Necə elədim? Dedim ki buradaki her hansı bir kvadrat m vurulsun ümumi uzunluğu. 16 vurulsun 16 üstə gəl 9 25. Onda x nəyə bərabərdir? X 20. 4 vur 5, 20 olacaq. Bəs buranı soruşsa, y2. Üç vurulsun 4. 3 vurulsun 4 anı geldi. 3 vurulsun 5. Şu an 3 aradan geldi. 9 vurulsun 25. X kvadratlarda 9 vurayım. Qaydana tam başa düşməmişdi. Bəli, 9 vurulsun. Y kvadratın da Y kvadrat bərabərdir. Burada böldüyü isə vurulsun ümumi uzunluq. Buradan bura 9 bölün. 9 vurulsun. Ümumi də 25. Vur 25. Y kvadratdır bu. Y-nin özü isə bundan kök alırsan 9-dan 3 çıxır. 25-dən 5 çıxır. 3 vur 5. 15. 15. Deməli, burada oldu 15. Əslində deyə bilərdik ki, müəllim. Onsuz da mən buranı bilirəmsə 25. Buranı yeri bunu Pifagordan taparam da. Amma yenə də etkili çox bizim işimizə yarır. Hətta haşla da tapa bilərdik. Məlum, bura haşlısa, haş n vurulsun n idi. Bayaq öyrənmişdik. N vurulsun n. Haş kvadrat daha doğrusu. Haş kvadrat bərabər 16 vur 9. Kök alacağım. 4 vur 3. Elədi 12. Buranı 12 tapdım. Yenə Pifagorla 12, 9. Buranı tapa bilərdik. Yəni, uşaqlar, burada Pifagor həmişə bizim köməyimizə gəlir. Mən Pifagor ədədlərini heç danışmadım, birbaşa bura keçdim. Qayıdacağım Pifagora. Evklid düsturlarını bununla bildik. Keçən növbəti. Çox bir şey qalmadı. İki tane düstur deyəcəm, sonra keçəcəyim növbəti hissə. Bunu da silək. Görək başqa nə deyək sizə? Fərqli bir düstur. Bayaq nə öyrənmişdik? A kvadrat nə oldu? Son üstümüzde. M burası. M burası. B kvadrat ne oldu? M burası. M burası. Şimdi gene bunları teler tarafa bölelim. M burası. M burası. Bu da oldu bizim nöbeti düstürümüz. 5 saat, 6 senetse. Yani ne demek istedik? Katetlerinin kvadratları nisbəti. A kvadrat bölü B kvadrat. Bölündüyü hissələrin nisbətinə bərabər. Bunu çarşı birdən təmbölənlə qarışdırmayın. Təmbölən də tamam başqa bir şey. Təmbölən də bizə deyirdi ki, təmböləndirsə bu, istənilən üç bucaqda. A bura, B bura, məsələn, P bura, K buradırsa, bu da təmböləndirsə. Nə deyə bilərəm düstur kimi? A-nın P-nin nisbəti, B-nin K-nin nisbəti. Yaxud. A'nın B'nin nisbəti bərabərdir, P'nin K'nin nisbəti. Aslan, iki cürlə deyə bilərsiniz. Bu olsa təmbürənin qaydası da dəyişmək olurlarının yeri. Bu təmbürənin qaydası, bunu bundan qarışdırmayın. Bu isə yalnız Evklidə aid bir düstur. Bu 5-ci. Son düsturu da deyək, sonra Pifagora qayıdıb, ki dedik növbəti isə. 6-cı düsturumuz da belə deyirik. Bayaq nə demişdik? Sahə necə tapılırdı? A1 bölü 2 və yaxud da AH bölü 2. SH bölü 2. Çünki bu H S-yə çəkilir. Onu qarışdırmayaq. S-yə çəkilir. Zəbət bu şəkildə gəlir. Mən hələ ki bu şəkil üzərindən danışıram. Aha.
Yine aynı şeyleri içlere atıram. Bilirim ki AB beraber SH. İndi gəlin hər tərəfi kvadrata yüksəldik. Nə alınacaq? A kvadrat, B kvadrat bərabərdir. C kvadrat, H kvadrat. Bəs S kvadratın əvəzində nə yaza bilərim? A və B ilə bağlı. M istəyir, M kvadratı. M istəyir, M kvadratı. S. A kvadrat. Yəni, niyə A kvadrat, B kvadrat? Çünki uşaq, biz burada iki dənə dəyişənin, ya üç dənə dəyişənin bir-birinin əlaqəsini düzəldirik adətə. A və B də var, sən ora M və N-i də qatsan, aləm dəyəcək bir-birini, orada yaxşı bir düstur alınmayacaq olsun. Bir dənə S kvadratı yerdə, Pifagorunun A kvadrat, B kvadrat yazdım. İndi burada H kvadrat nəyə bərabər olacaq? Hasıl. A kvadratı, B kvadratı, bölünsün A kvadratı, B kvadratı. Bəs, İndi gəlin bunu çevirək tərsinə. Çünki düsturu elə daha qəşəng görünür. Belə də yadda saxlaya bilər. Əslə düsturu hal-hazırda almışıq. Amma biraz da sadələşdirək, bu qəşəng olsun. Tərsinə çevirək. 1 böl H kvadratı nəyə bərabərdir? A kvadrat sonra gəl B kvadratın bölünsün A kvadrat B kvadrat. Bəli, bunu da tərsinə çevirdim, bunu da tərsinə çevirdim, bərabər oldu. Yəni sanki 4-də 3 bərabərdir, məsələn 16-da 4-də vurmuşam 12-yə. 4-ü yuxarı 3-ü aşağı gətirəndə 16-nı yuxarı 12-ni aşağı gətirəndə. Həqiqətən 4-ü 4-də vuranda 16, 3-ü 4-də vuranda 12. Eyni nisbət pozulmadı. İndi, bunu niyə belə elədim? Məqsədim oydu ki, mən bunları ayrı-ayrı məxrəclərdə yaza bilərim. Çünki yuxarıda toplananlar da yaza bilərəm. Yuxarıda A kvadrat, aşağıda A kvadrat B kvadrat. Üzərinə gəl. B kvadrat bölünsün A kvadrat B kvadrat. Yaza bilərəm belə yoxsa yox? Orada A kvadratlar gedir. 1 bölünsün B kvadrat. Diğer tərəfdə isə 1 bölünsün A kvadrat. Burada olur 1 böl B kvadrat. Burada da olur 1 böl A kvadrat. Üstünü biraz da qəşəng formada yazsaq, yaza bilərik ki, 1 böl H kvadratı bərabərdir. 1 böl A kvadrat üstə gəl, 1 böl B kvadrat. Bu da 6-cı düsturumuz. Belə bir düsturumuz. Yəni, burada sizə necə sual soruşa bilər? Bəzən katetləri verər sadəcə hündürlüyü soruşa. Bəzən sadəcə hündürlüyü verib kateti soruşa. Yəni, birini verib, o biri kateti soruşa bilər. Üçündən ikisini verməlidir ki, məsələn, biz orada tapa bilək. Bunu başa düşdük. Bəli. 6 dənə düsturumu. Əslində uşaqlar bu qədər həngamə bir şeylər deyil. Mən sadəcə hardan gəldiyini göstərim. Birbaşa 6 dənə düsturu yazıb bunları əzbərləyin desəydim çox sadə olacaqdı, amma hardan gəldiyini bilməmək məndə biraz yaxşı bir şeydir. Belə daha əyləncəlidir, yoxsa ancaq mən əyləndim. Bəli. F1 düsturlarından uşaqlar sağollaşdıq. Bunu deyək ki, öyrəndiniz. İndi qayıdaq bir dənə Pifagorla Pifagoral bəzi şeyləri deyək, yadımızdan çıxmışdır. Pifagorda dedik ki, artıq bu düsturu da istifadə elədiniz bir xeyli. A, B, S olanda A kvadrat üzərinə gəlir B kvadrat, bərabər S kvadrat. Bunu bildik. Pifagorda uşaqlar bəzi ədədlər var, onlara biz misir ədədləri deyirik. Misir ədədlər. Və bunun əmələ gətirdiyi üç bucağa da deyirik, misir üç bucaq. Üç bucaq. Məsələn, hansı ədədlərdir onlar? 3, 4, 5. Yəni, sənə deyir ki, sualların çoxu 3, 4, 5-dən olacaq. Ona görə sənə hər dəfə burada, məsələn, 3 verəndə, burada 5 verəndə, bir də kvadrata yüksəldim bunu, bundan çıxım, o əziyyəti çəkmədiyə sənə deyir ki, bax, burada 3, 4, 5 üçcağı həmişə olur. Yəni, biri 3-dür, biri 5-dirsə, o biri 4-dür həmişə. Yaxud, biri 3-dür, biri 4-dirsə, o biri həmişə 5-dir. Özünü də yoxla bilərsən, 3-ün kvadratı 9, 4-ün kvadratı 16. Kök alsan, kök altına 25, bundan 5 çıxardır. Bu misir üçbucağıdır, 3, 4, 5'dir. Misir üçbucağı niyə deyirlər buna? Misirlər ilk dəfə bu üçbucağdan istifadə edilir. Ölçü olaraq. Yəni, 3-ün belə, 4-ün belə olanda ikisinin birləşib 5 əmələ gətirdiyini iplərlə hesablayıb tapıblar. Hesab olsunlar. Bu oldu birinci misir üçbucağı. İndi bununla bağlı bir iki dənə şey deyim. Birinci 3, 4, 5 oldu. Ən çox görəcəyiniz budur. Bundan sonra da görə bilərsiniz? Bunun törəmələri. Ona görə biz buna 3, 4, 5 yox, 3K, 4K, 5K üçbucağıdır. Çünki K-ya 2 verəcək, 6, 8, 10 üçbucağı düzəldəcək. 3 verəcək, 9, 12, 15 üçbucağı düzəldəcək. Hamısı nədir? Hamısının dələ babası 3, 4, 5-dir.
Sadəcə vurur nəyəsə tapır. Yəni bunlar fərqli üç bucaq deyil. Eyni üç bucağın oxşarıdır. Sadəcə məsələn bu üç bucaq 3 4 5-dir. Bunlar 2 dəfə böyük üç bucaq 6 8 10. Amma eyni üç bucağın 2 dəfə böyümüş formasıdır. Bunu başa düşürük. Hədsiz görəcəyiniz bax ədədlər bunlar olacaq. 6 8 10 3 4 5 9 12 15. Bir də məsələn 4-ü də vuranda nə olur? 12 16 20. Bunu da çox görəcəksiniz. Əvvəlcədən sizə deyim. Yəni siz bir dənə 3 4 5-i əzbərləyin. Məsələn mən necə tapıram? Pifaqor teoremindən az istifadə edirəm. Belə edirəm məsələn buranı mənə verib, bax bu 90 olsun da güzəl ki 90'dır. Buranı verib mənə 12, buranı verib 16. İndi görün buranı necə tapıram. Baxıram ki bu 16'dır. 4 vur 4'dür. Bu 12'dir. 4 vur 3'dür. 3, 4, bu da 5'dir. Nəyə vurmalıyam bunu? 4'dir. Yəni sanki 3, 4, 5, 3 bucağıdır. Bunu da vurub 4'ə 12 yazıb, bunu da vurub 4'ə 16 yazıb, bunu da mən 4'ə vururam. 20 deyirəm, mən tapıram. Bir də Pifaqorla getmirəm. Bir dənə fərqli bir şey deyim, görüm kimi tapar. Necə bir şey deyək, görək. Yəni, bura belə olsun, bura da belə olsun. X-i sizdən soruş. On sekiz, x və 30. 6 vur 5. 6 vur 3. X də nə olmalıdır? 6 vur 4, 3, 4, 5. 6 misli oldu, bu da oldu 24. Əla, bu bizim, biri, hələ bu birinci üç bucaqdır. Başqa nə var? 3, 4, 5. K-larla da onu özümüz bildiriz. 5, 12, 13, 8, 15, 17. Bir də bunu adətən türklər çox istifadə edir. 7, 24, 25 olmalıdır elədir. Çox istifadə edir, amma bizdə elə də istifadə olunur. Sonra var 9, 40, 41. Bu da siz görməyəcəksiniz yəqin ki, amma nə vaxtsa istifadə olunma bilər. 9-lar üçün inanmadım, bu boyda çətin bir şeylər yazsınlar. Yenə də hər ehtimala bilir. Bir də uşaq sizə maraqlı bir məlumat verin. Özünüzlə fərqinə varacaqsınız. Pifaqor ədədlərində əgər bir tərəf sadə ədəddirsə, digər iki ədəd ardıcıl ədəd olur. Bu 5-dir, 12, 13. Bu 3-dür sadədir, 4, 5. 7 sadədir, 24, 25. 9 sadədir, 9 mürəkkəb. Mürəkkəb üçün ödənir, amma sadələrdə həmişə. Bir ədəd sadədirsə, digər ikisi hökmən ardıcıl olacaq. Mürəkkəb olanda da ola bilər, o söz yox. Amma sadələr üçün hamısında keçərlidir. Biri sadə isə digər ikisi ardıcı olmalıdır. Bu da maraqlı bir məlumat, bəlkə sizə lazımdır. Pifaqorla məncə hər şeyi dedik. Sizə Pifaqordan başqa heç nə soruşmazlar. İndi gələk nəyə? Pifaqor da öyrəndiniz. Yavaş yavaş görürsünüz, bir ədəddə bir şey qalmır. Gələk 36-mış 90 və 45-45 93 bucaqlarına. Ondan əvvəl məncə möhtəşəm üçlü deyək ki, sonra qayda bunu. Möhtəşəm üçlü. Ən gözəl düsturlardan biridir. Bilmirəm niyə, mən bu düsturu çox sevirəm. Çünki adətən maraqlı suallarda istifadə olunur. Bu bizə deyir ki, 90 dərəcəli üç bucaqda hündürlük, yox, hündürlüklə bağlı hər şey dedik. Median çəkilibsə, həmin median hipotenuzu yarı böləcək olsun. Medianın işi nədir? Hipotenuzu yarı bölməli. İstənilən tərəfə çəkilibsə, o tərəfi yarı bölməli. Bu həm də arsız arzın, həm də hipotenuzun yarısına bərabər. 3 dənə burada bərabər parça əmələ gəlir. Möhtəşəm üçlü də oradan gəlir. Möhtəşəm üçlü. Çünki 3 dənə bərabər parça olur. Bunu başa düşdük. Bir dənə sual deyək, sonra bunu ispatını deyək. Təbii ki, müəllim onu sizə deyək. 90 dərəcə var. Burada bir dənə median çək. Median 8 cm-dir. Hipotenuz nə qədər? 16. 3 dənə bərabər parça var. Biri budur, biri budur, biri bu da 8, bu da 8. Nə vaxt olur bu? Düz bucaq təpəsindən median çəkilsə. Bu da oldu belə. İndi bunu gəl ispatını deyək, maraqlı bir ispat. Ondan əvvəl sevgilən uşaqlar, orta xəttlə bağlı bir şeydir. Orta xətt videosunu göndərmişdim sizin WhatsApp qrupunuza. Necə idi orta xəttin diyarəmi? Orta xətt oturacağın yarısına bərabərdir.
Bu idi ortak hattın teoremi. O hastasız. Ekrada eğer deyim ki bir parça üç bucağın bir tərəfin orta nöqtəsi ilə ikinci tərəfi birləşdirirsə və üçüncü tərəfə paraleldirsə, onda o digər tərəfi də yarı böl. Yəni iki dənə şərtimiz nə oldu? Əgər bu, bu tərəfi yarı böl. Və eyni zamanda bura AB, bura CD deyək. Eyni zamanda AB CD-yə paraleldirsə, ona nə deyirsən? Bu orta xəttdir. Orta xəttdə nə iş görür? Digər tərəfi də yarı böl. Yəni iki anlayış bizə bəhs edir ki, bunun orta xətt olduğunu deyək. Yaxud hansı iki anlayış? Sənə deyir ki, bu parça sağa da solda yarı böl. Onda deyə bilərsən ki, bu həm də üçüncü tərəfə paraleldir. Yəni iki anlayışdan üçüncüsü çıxmış olur. Başa düşdük. İki anlayış. İkisini verəndə üçüncünü bilirsin. Həm də deyirsən ki, bu bunun yarısına bərabərdir. Bu artıq onun xassəsidir. Amma sadəcə müəllim bu mənə deyir ki, bu tərəfi yarı böl. Sağ tərəfi yarı böl. Həm də bunun yarısına bərabər. Deyə bilərəmmi bu orta xəttdir? Deyə bilməzsən. Çünki paralellik anlayışı yoxdur. O böyük tərəfi yarı bölməsi yoxdur. Səndə sadəcə bir dənə anlayış var ki, bir tərəfi yarı böl. İkinci yoxdur. Yarıya bölməsi bunun nə idi? Xassəsidir. Onu ora qatmayaq. Ya nə deməlidir? Hər iki tərəfi yarı bölməsini deməlidir. Ya da deməlidir ki, bir tərəfi yarı bölüb, bir də ki, paralel. Üç anlayışdan ikisini deməlidir. Eyni şey çox təkrarlayıram, bilirəm, qadınızda qalsın deyə edirəm. İndi, gələk möhtəşəm üstünün ispatını verək, çox şirin, gözəl bir ispatı olacaq. Çəkirək bunu, yəkə-yəkə belə görək hamımız. Ha, B, S. Burada bir 90 dərəcəmiz var. Buradan belə bir meydan çəkdik. Hə, bir də uşaqlar qaydı, bir dənə də qaydanı deyim sizə. Belə bir şey verib bizə. Belə bir xətt çəkib. Nə deyə bilərsiniz? Aha, nə demək olar onda? Necə şübhədir bu? Bərabər yanlı tərəfini deyə bilməzsən. Tərəfini demək üçün nə olmalıdır? Bura çəkilən də həmhündürlüyə median, bura çəkilən də. Çünki bərabər tərəfdə hər üç tərəfi olan ödəyir. Amma bərabər yanda ancaq bir tərəfdir. Bura çəkmişəmsə bunu, hündürlüyüdürsə, mediandırsa, artıq bu bərabər yanlıdır, deməli həm də təmbürəndir. Yəni iki dənə parçanın üst-üstə düşməyə bəhs edir. Medianla tutaq ki, hündürlük üst-üstə düşübsə, təmbürən də artıq bunlara qoşulacaq. İkisi bəhs edir. Bunu da başa düşdük. Aha, tamam. Yəni bu şəkli çünki görəcəksiniz. Toplu da bu çətin sualların birində bu var. Bunu belə çəkib, hündürlüyü bir daha bölüb, qurtardığı bərabər yanlıdır. Bunu əzbər bilmək lazımdır. İndi ispatı rahatlıqla verək. Belə bir şey deyirəm uşaqlar. AB-yə paralel bir dənə xətt çəkirəm buradan bura. Bu həm də medianda axı buranın yarı bölüm, onu bilirəm. Bu mediandır, yarı böldü. İndi mən nəyi ispat eləməliyəm? Medianın da bu iki dənə parçaya bərabər olduğunu ispat eləməliyəm. Medianın olsa tərəfi yarı böldüyünü bilirəm. O ispatdır bir şey deyil. İspat bu parçanın da bunlara bərabər olması. Birinci götürdüm, burada bir dənə X parçası çəkdim. X parçası BC ilə arasında hansı bucaq olacaq burada? Onu görmək biraz çətinməz. Yəni kim görəcək? Biraz vaxt verirəm sizə. X parçası AB-yə paraleldir. Bu məlumatdan bilməlisiniz. Okay. 90 dərəcə, bəli. Səbəb nədir bəs? Onların paralel olmasına görə. Uyğun bucaqlar uşaqlar. Fikir verin. Bir tane paralel düz xətt var. Sənə deyir ki, buradan belə bir parça keçir. Bura 90 dərəcə. Burada nə olacaq? 90 olacaq. 90 biraz qəribə gəlir. Amma 90 olmasaydı daha rahat görə deyir. Məsələn, belə paralel iki tane düz xətt çəkir. Bunu belə kəssin. Bilirsən ki, bu bucaqla bu bucaq uyğun bucaqlar. İndi bu xətt belə deyil, belə olur. Və fərqli yerə də bu iki tane bucaq uyğun bucaqlar. Burada iti idi, burada düz bucaqdır.
Görebilir yolunu. Ha, şimdi fikir verin. Bu X parçası. Bu üst bucağda ne iş gördü? Hündürlüktü. Hündürlük niye oldu? Orta hat, orta hat. Aha, orta hat. Onu görme çok geçer. Birinci bu hündürlüğü oldu da düzdü. Onu görürüm. Çünkü buna paralel idi. Hündürlüğü olduğun kenarda giydirelim. Hündürlük. Evet. İndi orta hat ise BS'li ne demeldi? Yarıya bölmeli. Çünkü A'sını yarıya bölüp. Yarıya bölüp bu X parçası. Dikkatle bakın. M de yarıya bölüp söz yok. Ama X de yarıya bölüp de olabilir. Bir tane böyle çekerim, bir tane bu da yarıya bölüp. Hamısı yarıya bölür de. X bunu hem yarıya bölüp hem de AB'ye paraleldir. Onlar üçüncü tarafı da yarı bölmeli. Bayağı ona göre onu tekrar tekrar deyin. Şimdi bir tane fikir verin görek. X ama parçası. Bəli. AB 2X'di. Ha, 2x'dir bu heç. Ama bu bize lazım değil. Orta kat olduğu için 2x'dir. Şimdi uşaklar burada x parçası ne iş görüp? B, D, S, 3 bucağında. Kat etti. X parçası. B, D, S, 3 bucağında. Böylelikle B, D, S. Hatlara dikkatle bak. Bunu görmezsin. Medyanda. Ben hepsini... Hündürlüktü. Aha, işim geldi. Yani Beraber yandı. Evet. Şimdi benim uşaklar, bu hem medyandı, burada x parçası. Medyan olmanın orta hattını bildim. Yarı bölüsü onda x, burada medyan. Hem de bildim ki bu hündürlüktü. Bayağı kışkıra kışkıra dedim ki bu hem hündürlük hem medyandısa onda bu beraber yanıcıda. Demek ki bu parça ne oldu? Bura beraber oldu. Şimdi bu üç bucak beraber yanıdı. Ben ne başa düştüm? Burada 3 tane beraber parça emele geldi. Bu da bizim mühteşem üçlü teoreminin ispatı. Başa düştü bunu. Evet. İspatı aslında maraklı uşağı. Haradan geldiğini bilmek hemşe maraklı. Ben de bacardığım kadar hamısını vermiyorum tabii ki. Çünkü çok vaktimiz gelir. Elisi var çok uzun gelir. Bacardığım kadar veririm. Bu oldu bizim mühteşem üçlü teoremimiz. Yani sizin bunun ispatını bilmeseniz bile bilmeli olduğunuz bir şey var ki düz bucak tepesinden hipotenüze medyan çekilipse o onun yarısına beraber olacak. Yani üç tane beraber parça emele gelir. Şimdi şu an size bir tane sual vereyim. Bir de bunu kim diyecek? Biz bunu yaxşı çekelim. Burada böyle bir beraber yanlı üç bucağımız var. Beraber tərəfli dağdır. Tərəflərin qeydiyi məsələdir. Beraber tərəflidir. Bu da mənə deyir ki, burada bunun bir hündürlüğü var. Tərəfi verib mənə 6. Deyir, hündürlüğünü tap. İstəyirəm bunu bir dənə işləyəsiniz. Bir dənə işləyin uşaqlar. Bərabər tərəfli. Şəkli çəkin, özünüz yazmağa çalışın. Bir dənə mənə bərabər tərəfli faktını verib, bir də tərəfinin 6 olduğunu, hündürlüğü deyir. Benim 3 eliyim. 3? Yok. Niye 3 elisin? Bu medyanın əlavəsi yoktur bu uşağı. O qayda getdi. Her şey ona bağlanmıyor. Bu əlavə bir şeydir. Bunu size Pifagorla göstereceğim. Bir dəfə də geri qayıdıb başka bir düstur edeceğim. Tersen bir defa da bu sualı size vereceğim. Bir defa da fərqli üsulunu tapacağız. Beraber tərəfli olma faktı uşaqlar bizə o kadar məlumatdan verir ki. Dəhşət. Onların hamısını qeyd edə bilərsiniz. Yani, ümumiyyətlə, bəzən uşaqlar, məsələnin gözəlliyi həmişə bir sadə olur. Məsələdə az məlumat versin. Məsələn, iki dənə fakt versin, amma oradan 3-4 dənə fakt çıxsın. Məsələnin maraqlı yönü odur. Məsələn, bir dənə səndir beraber tərəfli 3 bucaqdır, hündürlüyü çəkin. Gör burada nə qədər məlumat var. Elə bərabər tərəfli olması bizə çox şey göstərir. Tapmadı heç kim?
İrrasyonel ifade olabilir. Olabilir herhalde. Yani irrasyonel. 3 kökte 3. Yani. Ümmet Hoca'la beraber tercih etmiş arada. Ben bunu size dememişim. Siz de bu kadar mühteşem okumuşsunuz kitabı. Bunu hiç tatmamışsınız. Hazır bunun düsturu var. H beraberdi. A kök 3 bölünsün 2. Ama bunun düsturuna ben istemiyorum size çok düsturu ezberlettirin. İhtiyaç yoktur çünkü tapabilirsiniz. Birinci demeniz ki müəllim bura 6'dırsa beraber tərəfli de 6'dır. Burada 6'dır. Hamısı 6'dır. Beraber tərəflidirsə buradaki hündürlüğünde ne iş görür? Median tərəfi bəli yarıyadır. Burada deməli 3 imiş. 6, 3. Bu da 90 dərəcəli Pifagor yarıyadır. 6'nın kvadratı çıx, 3'ün kvadratı. Bu edir 36 çıx 9, 27. 27'den de kök alanda 27'ni yazırsan 9 vur 3, 9'dan çıxır 3, içeridə qalır 3, 3 kök altında 3. Bunu başa düşdük. Bəli. Bir şey deyə bilərik. 36 çıx 9. L bərabər, yəni H bərabərdir. Kök altında BC çıxılsın eləni. 36'dan 9'u çıxırında kök altında 27 olur da. BC necə? Kök altında BC çıxılsın MN. MN. Hansı MN? Hə, buradakı MN. Hə, sən Stuart yerini bilirsən. O Stuart yerini. Bəli deyə bilərsən. Stuart yerində də elə bir şey var. Adı tanı bərabər yanına kök altında deyilir. Bərabər tərəfdə təbii ki, ödənir. Stuart yerinin növbə xüsusi formasıdır. Bir de Stuart'a size izah edelim. Size bir düzü lazım değil, o yukarısını fark aldı. Hiç 11'ler bile onu öğrenmiş. Ama yine de diğer bir defa. Bunu başa düştük. Ben. Pifagor'dan işimiz kurtardı. Möhteşem işimiz kurtardı. Maşallah çok sürekli gelirik. Geldik xüsusi 3 bucaklardan ikisini demeye. 36'mış 93 bucak. 36'mış 93 bucak. Demek ki, gəlin bunu birinci qaydasını deyək. 30-60-93 bucağı ən çox imtahanlarda istifadə olunan 3 bucaq. 30-60-90. Bizə deyir ki, bu qaydada 30 dərəcəli bucaq qarşısındakı KT hipotenuzun nəyi olur? Yarısına qədər. Bura 2x-dirsə, bura x olur. İndi siz 60-ın qarşısını, qaydanı bilənlər heç qayda kimi deməsinlər. Qaydanı bilmirsiniz. Sadəcə bunun 2x, bunun x olduğunu bilirsiniz. A tərəfini necə taparsınız? 2x'in kvadratına, x'in kvadratına. Həsən, Pifagor teoremi. A kvadrat bərabərdir. 2x'in kvadratı çıx x'in kvadratı. Yaxud deyə bilərsiniz, məlim, mən o qədər qarışdırıram. Katetlərin kvadratları bərabərdir hipotenuzun kvadratına. Mən burada nə iş gördüm? X kvadratı bir dənə sağa aparmışam. Fərqli bir şey eləməmişam. Yəni, katetin kvadratı nəyə bərabər olur? Hipotenuzun kvadratından çıxırsan, digər katetin kvadratı. Eyni düstur. Başqa hesablama. Burada yenə nə eləməlisiniz sonsuzda? 2x-in kvadratı 4x kvadrat. X kvadratı sağa aparmalısınız ki, hesabla biləsiniz. A kvadrat bərabər 3x kvadrat. Və gəlin, hər tərəfdən kök ala. A nəyə bərabər olacaq? X çıxdı, 3 çıxdı. Deməli, A-nı yenə yazırsınız. X kökdə 3. Onda deyə bilərsiniz ki, 30-60-93 bucağında 30 dərəcəli bucaq qarşısındakı KT hipotenuzdan 2 dəfə 60 dərəcəli bucağın qarşısındakı KT-dən isə kökdə 3 dəfə kiçikdir. Yəni birbaşa bu şəkli yadda saxlayın. X, 2X, X kökdə 3. Bu cür yadda saxlaya bilərsiniz. İndi gəlin bunu sizə ispatını deyim. Ha, bu ispat. Belə çəkdim. Belə çəkdim. Bura deyək ki 90'dır. Bura 30'dur. Burada 60'dır. Nə iş görürəm? Bunu uşaqlar bura A deyək. A qədər sol tərəfə klonluyorum sanki. Uzadır. Burada olur A qədər. Sonra bura məsələn bir A deyək, bura B deyək, bura C deyək. A təpəsi ilə B təpəsini birləşdir. İndi buradakı B H deyək. BH nə iş görür? Hündürlük. Həm də hündürlük. Bu nədir? Bərabər yanlı.
Beraber yağmur. Aha. Onda bu parçanın da ne iş görmeli? BH parçası. Medyan, hündürlük, hem de tam böyle. Onda bura 30'sa bura ne olacak? 30 derece. B bucağı ne kadar oldu? Mecburi 60 olur. B bucağı 60, C bucağı 60, A bucağı da 60 oldu. Demek bu nece üç bucağıymış? Beraber A'sı 2 A'dısa B'si ne kadardı? 2 A beraber. Bu da 2 A. Çünkü beraber taraf. Bir tarafta beraber. Burada 2 A. İndi ben bu klonladığım hisseni buradan sildirem geç. Kaydıram evvelki 3 bucağı. 30'un karşısı A'dı. 90'ın karşısı nedir? 2 A. Bu da bizim ispatımız. 60'ın karşısındaki yine eyni kaydıyla 2 A'nın kvadratından çıkacaksınız A'nın kvadratını. X'in kvadratı olacak mesela. Buradan da X alacaksınız. A kök altında 3. Şöbet yerimine gelip söyleyeceğim. A kök altında 3. Sen üçlü bunu. Geldi diğer üstü 3 bucağımıza. 45, 45, 90. Sizce şöbet nece 3 bucağıdır? Beraber yanlı. Beraber yanlı. Düz bucaklı. Üç bucak. Çünkü iki tane bucağı beraber. Bunu böyle çekebiliriz. Hem beraber yanlıdır. Hem de düz bucaklı. Diyelim ki bunun 45 dereceli bucak karşısındaki tarafı x olsun. Bu bir taraf ne olacak? Orası. Şimdi burada diyelim ki bir a. Buranı bilmiyorum. Onda a'nın kvadratı neye beraberdi? X kvadrat, bir altın kvadrat. Değerli Pifagor kere. A'nın kvadratına ne oldu? X kvadrat, X kvadrat. Kök alsa? X kök altında 2. Onda buradan A'nı silirem. Yazıram X kök altında 2. Çok sade bir kaydası oldu. Ne diyebiliriz kayda kimi? Derece bucağın karşısındaki tarafla birbirine beraberdi. 90 derece bucağın karşısındaki de yani x kökü de 2'di. Çok güzel bir kayda oldu. Kuşağlar arasında başa düşmeyin. Kayda olarak böyle diyebilirim inşallah. Aha, nece? Katetinus, katetin kök açıdaki misline beraber. Böyle onu diyebiliriz. Tam diğer, beraber yanlı düz bucağlı 3 bucakta hipotenus katetten kökte 2 defa bölünür. Ya da katet hipotenüsden kökte 2 derece 2 olur. Ya da hipotenüs katetin kökte 2 misli olur vesaire. Hamısını diyebilir. Yani maksimum yarıdan sözlerden istifade ediyor. Bu çok vacil. Bunu da bildik. Kusursuz üç bucaklarımız da geldi. Maşallah çok süratle geldik. Böyle yukarı. Bunu da öğrendiniz. Ne kaldı geriye? Sinüsler ve kosinüsler geldi. Bunu bilmek için ama neyin emeliyik? Evvel danışmalıyız biraz trigonometriyeden. Ama çok trigonometriden danışmayacağım. Maksimum çalışacağım. Az danışaq. Bize lazım olan şeyleri öğrenelim. Trigonometriden biraz danışaq. Önce şu an bir tane düz bucağlı üç bucağı çekirəm. Çekdik. Niye çevirmir bunu? Sağda çekip bir müəllimimiz var. Demişə dedi ki, şəkili sağda çekip dəftərdə. Bu vaxtdan belə yadımsa. Özür dilerim müəllimimiz. Yerin müəllim şu an məktəbi mənə hiç sevmirdi, bilmirəm niyə. Deməli, mən məktəbi dəyişmişəm. Neçə dəfə? Üç dəfə dəyişmişəm. İki dəfə dəyişməyimin səbəbi, bir dəfə öz kəndimizdə gedirdim. Sonra atam gəldi Rusiyadan. Atam da müəllim idi. Amma Rusiyada başqa işlə məşğul idi. O vaxt maddi sıxıntılardan dolayı gedib qürbətə kişi. Gəldi, sonra keçdik başqa bir kəndə. Orada işə girdi, məni də apardı özüylə. Orada da bir dənə qız var idi. Qız sinifin ən güclüsü idi. Nuray kimi böyle çok sürekli iti beyni var idi. Sonra atam demişti ki bu kıza, atam da onlara ders deyip, deyip ki ben şeydi, sana rəqib getiririm. Kız da deyip ki, geleceği varsa göreceği de var. Artık düşmənliyimiz oradan başlamıştı. Sonra geldim məktəbə, oradaki mesela, qonşu kəndin müəlliməsi mənə nəsə sevmirdi. Sevməməyin de səbəbi oydu ki, o kızı çok istəyirdi, kız çok güldüydü. Mən gəldikdən sonra artık sinifdə rəqabət yaranmışdı. Kızla neçinci sinifə? Elə bil ki, mən 6-da sinifi dəyişdim, 9-a qədər oxudum. 9-a qədər qırışma vardı. Məsələn, ingilis dilindən tutaq ki, 45 dənə sual verirdi müəllim.
Kim göre çok yazırdı abi. Mən belə. Axıra qədər ondan dalaşdıq. Özellikle sinifkom idi o. Mən gələndən sonra sinifkom seçkisi de eləmədilər. Çünkü bizim sinifdə oğlan çox idi. Sinifkom seçkisi olsa oğlanlar məni seçəcəkdi. Onlar da onu çox sevmir. Yani o da aklına kimi sinifkom qaldı. Sonra 9'da məcbur 9-7 ildi dəyişdi 10-11'e. Belə. O müəllimimiz yəni məni çox istəndi. Niyəsə. Niyə bunu danışdım? Bir arada söhbət edeyim başınız qarşısın. Stand-up edeyim. Deməli. Bura bir ayrıca. Bəli. 45 dəqiqəsi müəllim söhbət edeyim. Ve maravımız. Sinus alfa. Görək nədir? Sinus alfa uşaqlar. Qarşı katetin. Qarşı katet. Hipotenuza nisbətidir. Kosinus alfa isə. Qonşu katetin. Qonşu katetin. Niyə bunları bitişik yazıram? Tək problem bitişik yazmadım belə. Bölünsün hipotenüs. İndi bunu hərflərlə yazaq. Nə yazarıq? Sinusa. A bölünsün C. A bölünsün C. Kosinusa nə yazarıq? B bölünsün C. Bəli. Qarşı katet. Bölünsün hipotenüs. Alfanın qarşısına A deyəm. Böldüm hipotenüs. Bu oldu bizim sinusumuz. Kosinusu da tapanda alfanın qonşusunu böldüm. Seyir. Bunu bu cür yadda sal. En size vacib lazım olanlar bunlar. Yani size bundan bağlı bir düstur da diyeceğim. Görürük bunu özünüz çıxaracaq sonsuzda. Mənə burada sinus kvadrat alfanın üzerine gelin kosinus kvadrat alfanın neye beraber olduğunu deyin görürük bu düsturlar. Ne yazarım? A kvadrat bölü seksen kvadrat. A kvadrat bölü seksen kvadrat. Bəli. Bölünsün B kvadrat bölü seksen kvadrat. Sonra ne yazacağım? A kvadrat bölü seksen kvadrat. A kvadrat bölü seksen kvadrat. Neye beraber olacak? Bu da bak bizim düsturumuzun hardan geldi. İlk düsturumuzdur. En vacib eynilikler deyirler bunlar. Ki bu 1'e beraber. İkisinin kvadratları cəhd. Yani ise sinusu verəndə məsələn 5'də 1 kosinusu tapmaq üçün 5'də 1'i kvadrata yüksəldirsən 1'dən çıxırsan kök alırsın. Bunu tapmaq üçün. Bunu başa düşürük. Aha, bir tane nümunə verir onda. Deyir ki, mənə sinus alfanı verir 5'də 4. Kosinus alfanı soruşur. Beşte 3. Ne inəcəyik? Üstümüz yazar. Beraber 1. Sinüs alfamız 5'te 4. Kvadratı ne olacak? 5'te 16'da. Ondan da 1'den çıkarıp o da 25'te 9. O da 5'te 3. Kökaltmıyorum 5'te 9'dan. Kök alıram sağdan soldan. Sinüs alfa beraber 5'te 3. Bak biri verilerinde diğeri bu cür tapılır. Şimdi müəllim ise buna bir tane de kaşın bulursun. Desin. Bəli. Burada sinüs alfonsu karşı katetin hipotenuz olan nisbətidir. Yani A'nın C'ye olan nisbəti, 4'ün 5'e olan nisbətidir. Kosinus da B'nin C'ye olan nisbəti. Deməli, üçün, yani C onsuz da 5'dir. Pifagora göre de B'de 3 olacak. Yani ben onu izah edeyim ki, bu da ikinci yolu. İkinci yol ne de? Üç bucak kurmak mı? Sənə deyir ki, məsələn, bura alfa olsun. Sinusu 4, 5'de 4. Sinus neydi? Qarşı katetin hipotenuza bölünməsi. Yəni 4 bura yazırsansa 5 bura yazmalısan. 4 bölünsün 5 bizə sinusu versin. İndi bir tərəfi 4-dür, bir tərəfi 5-dirsə, üçüncü tərəf nə olacaq? 3. İndi kosinus alfa tapmaq üçün nə edirsən? Qonşu katetin hipotenuza bölünür. Bu da bunun digər yolu. Pifagor teoremindən istifadə edirik. Yəni uşaq üç bucağı, düz bucağı üç bucağı bilmək üçün Pifagoru çox yaxşı istifadə eləyə bilməlisin. Bir çox teoremlərin ispatı gördüyünüz kimi Pifagordan verilir. Bunu başa düşdük.
Hangi seçeceği yoksa? Diyelim, diyelim. Nura her şeyi benden kalmak değil. Şimdi Tangens'den Kotangens'i diyelim. Çok lazım değil bize tabii ki ama yine de malumatımız olsun biraz. Çünkü bugün dediğim şeyle 2 saatimizi sırf dersiz arana saklayalım. Mesela bu son zamanlar hoşum gelmiyor. Dersiz arana çok sürekli geçmeye mecbur olurum. Buna göre biraz sevmiyorum. Öyle. Sırf yavaş yavaş gelerek anlayan anlayan. Tangens alfa uşağlar. Karşı KTT'nin komşu KTT nispetidir. Komşu KTT. Kotangens alfa ise tersine. Komşu KTT karşı KTT nispetine. Böyle bir şey size diyeyim ki, bunu böyle yapmasaydım ki, sinüs alfa ile tangens alfa sanki dosttur. Kosinüs alfa ile de kotangens alfa dosttur. Ama sinüsle kosinüs biraz düşman gibi. Hem de kosinüs biraz böyle egoist bir varlıktır. Öyle yaklaşsak. Gelecekte onun sebebini bilirsin. Kosinüs alfa. Bunları dedik. Şimdi gelin bunu harflerle yazalım. Tangens alfa. Ne olacak? Karşı katet böyle komşu katet. Ne yazalım? Evet, burada size iştirak edelim. Çünkü hipotenüzden danışma. Kotangens alfa ne olacak? Aha, burada artık biz bir şeyi gördük. Desem ki size tangens alfa vur kotangens alfa ne olacak? Bir, çünkü karşılıklı tersdiler, sade değiller. Karşılıklı ters. Aha, bunları bilenden sonra size çok bir şey lazım değil. Şimdi bucakları diye hansı bucaklar ne alır? Esas lazım olan. Geçelim bu cedveli burada. Bura böyle ayrı. Bu olsun alfa. Burası sinüsü yazıram. Bura kosinüsü. Bura tangens. Bura da kotangens. Niye ben bu boyda çektim? Onu bilmiyorum. Ben sesliye bakıyorum. Bunu böyle çekeceğim. Böyle. Bunlar da böyle çekeceğim. Aha. Sinüs alfa, kosinüs alfa, tangens alfa ve kotangens alfa. Şu an burada siz bir denesini, yani sinüsü bilseniz, kalan hamsını ezberlemeseniz de olur. Tabii ki ezberleme hemşe bizim işimize yarıyor sözü. Ama ezberlemeseniz de olur. Hamsını deneyecek, sıfırı diyecek, 30'u diyecek. Bu niye böyle olur çıkarır? Ama yapışıyor değil. 30'u diyecek. 45'i diyek ve 60'la 90'ı diyek. 45, 60, 90. Şimdi gelir. Sinüs şalar ümumiyyətlə artan funksiyadır. Yəni getdikcə artmalı. Bir dənə sinüsü məcbursuz əzbərləyəsiniz. Sinüs 0'da 0 alır. 0 dərəcə. Sinüs 0 dərəcə 0 verir. Bak buraya düşəcəm alfanın qiymətləri. Sinüs 30'da 2 də 1 alır. 45'də kök 2 bölü 2 alır. 60'da kök 3 bölü 2 alır. 90'da da 1 alır. Eyniyle kosinüs bunun azalan forması. Kosinüs neyiniyir? Sinüsün tersine işliyor. Sinüs 0'da 0 alır, 90'da 1. Kosinüs 0'da ne alacak? 90'da ne alacak? Çünkü artan sinüs. 0. Sinüs artı arta gitti, kosinüs azalığa gitti. Yani biri o birinin tersi oldu. Artık ortada doldurabilen. Bir, böyle bir böyle gelirsiniz. Sağdan sola gelirsiniz. Kosinüsü yazırsınız. Kosinüs 30'da ne alacak? Fikir verin. Kök 2 bölü 2. 45'te tam ortada. Kök 2 bölü 2. Yani aynı şeydi. 60'da. 2'de 1. Fikir verin. Rahat olacak hakikaten. Birini ezberleyeceksiniz. Bu soldan sağa gidiyor. 0, 2'de 1, kökte 2 bölü 2, kökte 3 bölü 2, 1. Artı artı gitti. Sinüs artır. Buna diyek artır, buna diyek azalır. Kosinüs da sinüsün ters işini görür. 1, kökte 3 bölü 2, gittiğince kişiyle kökte 2 bölü 2, 2'de 1, 0. Tabii. Hem de tangensi tapmak için ümumiyyətlə çok sadeleşik işimiz. Ne deniyor? Diyoruz ki, məlim, tangens neydi? Karşı katet bölü komşu katet. Ha, onun sizden şu an belə üstürüm demedim ki, onu dememişse bir adı çıkıp
Hangisi alfa uşağı ümumiyyətlə tərif olaraq belə yadda saxlayırsınız? Tangens alfa bərabərdir sinus alfa böl kosinus alfa. Kotangens alfa isə kosinus alfa böl sinus alfa. Deyirəm, nəsə deməmişəm, indi yazmamışdım. Biri sinus alfa böl kosinus alfa, biri kosinus alfa böl sinus alfa. Əsas düstur elə buradan çıxır. Hansı düstur? Bax, tangens alfanın sinus böl kosinus olduğunu bilirəm. Sinusun da A böl C olduğunu bilirəm. Kosinusun da B böl C olduğunu bilirəm. C-lər gedir, qalır A bölünsün B. Əslində birinci bunu deməliydim. Burada nə olsa bu düstur çıxacaq. Qarşı böl qonşu olduğu görünür. Tangens bayaq nə demişdim? Sinusla dostdur. Bax, sinusu yuxarıda yazıb. Kosinusu aşağıda yazıb. Kotangens isə kosinusla dostdur. Kosinusu yuxarıda yazıb, sinusu aşağıda yazıb. Bunları da bir-birinə dost düşmən elədi ki, yadınızda qalsın. İndi. Dedi ki, müəllim, tangens alfa sinus böl kosinusdur. Onda mən tangens sıfırı tapmaq üçün sinus 0 böl kosinus 0 eləməliyəm. Sinus 0-da 0 alıb, kosinus 1 alıb. Yəni, nə edirsən? Yuxarını aşağı bölürsün. Tangens 0-da nə alacaq? 0. 0 bölürsün, 1. Bəli, sinusu böl kosinusu, hamısını bilmək. 30-da nə alacaq? 2-də 1 böl, 4-də 3 böl 2. 2-lər getdi. Nə oldu? Köklü 3 bölü 3. 1 bölü köklü 3. Köklü 3 bölü 3 de diyebiliriz. 1 bölü köklü 3 desek yadda rahat kalır. Ama her tarafın tabi ki bunu köklü 3'e vuranda, irrasyonatdan azad edilende yukarı köklü 3 olur, aşağı 3 olur. Böyle de kimisi de yadda sahip edilir. 45'de ne alacak? 1. Köklü 2 bölü 2'ni bölürsen köklü 2 bölü 2'ye. Sinus ve kosinus eynidir. Bunda 1 olacak. 60'da ne alacak? Kökte 3. Demek ki kökte 3 bölü 2'ni böleceksen 2'de 1'e. 2'ler getdi, kaldı kökte 3 bölü. Bunu da ezberlemesi niye rahatdır? Çünkü 30'dan 60 tersdir. Birinde 1 bölü kökte 3, öbüründe ise kökte 3. 90'da ne alacak hangi? 0. Ne iş görürük hangisi tapmak için? Biri sıfıra bölür. Bu da neyse olur. Ama sıfıra bölmeler yok. Az kalmıştır üst sayıla. Bəli, sıfıra bölme yoktur. Ona göre tangens 90'da təyin olunmayıdır. Onu yadda saxlayın. Sıfıra bölme yoktur. Kotangens arkada uşaqlar ne olacak? Daha rahat sunu necə bölür? Sinusa böləcək. Bəli, kosinusu sinusa bölə bilər. Yəni ki, deyə bilərsiniz ki, müəllim, tangenslə kotangensin hasili 1-dirsə, mən kotangensi tapmaq üçün 1 böl tangens yazacağam. Yəni tangensin tərsi bunu mənə verəcək. Amma bir dənə yerdə diqqətli olmalısınız. Kotangens 0-da nə alacaq? Qiymət almaq, çünki kosinus kosinusu sinusa bölə 1 bölünsün 0. O da təyin olunmuyor. Ardı eyni gelir olsun. Yani kosinus ile kotangens de birbirinin tersi. Necə ki sinus artır, kosinus azalır. Burada da tangens artır, kotangens azalacak. Eyni aldı. Bunu da yazaq da boş kalmış. Kökdə 3, 1, 1 bölünsün kökdə 3. Sonda da deməli 0 olacak. Eynisinin tersi. Yadda qalar bu. Deməli trigonometrilə bağlı bütün əsas məlumatları dedik. İndi gələk biraz sinuslar teoremindən danışaq. Sinuslar teoremi. Bunu şuan ispatları kanalda hazır paylaşmışam. Ona görə istəyirəm bu dəfə ispatı yox, biraz tətbiqini sizə göstərir. Çünki bəzən düsturu deyirəm ispatın deyirəm, tətbiqini demirəm. Uşaq başa düşür, amma evə gedir tapşırığı yaza bilir. Çünki tətbiq eləmədik. Ona görə biraz bunu tətbiqdən danışaq. Sinuslar teoremi bizə deyir ki, hər hansı bir üç bucağın xaricinə və orada çevrə çəkiləndə, çevrə çəkilməsə də ayrı cür ödənir o heç. Bu biraz belə, mən normalda əksini eləməliyim. Aha. Bir dənə bura çevrə çəkdim. Bu nə oldu? Üç bucağın xaricində çevrə çəkmiş sayıldım. Üç bucaq var, xaricində bir çevrə var. Deyək ki, bunun tərəflərini yazaq. Bura A olsun, qarşıdakı bucaq alfa olsun. Bura məsələn B olsun, qarşıdakı bucaq beta olsun. Bura C olsun, qarşıdakı bucaq məsələn, tetra olsun. Ya da siz öyrəşmisinizsə, qalmıyor. Heç bir qəbahət yox.
Deyirəm ki, sinuslar tələ mənə deyir. Deyir ki, A'nın qarşıdakı bucağının sinusuna nisbəti sinus alfa bərabərdir B'nin qarşıdakı bucağının sinusuna nisbəti. Bu da nəyə bərabərdir? Kimdir? Sinusuna nisbəti. Hər tərəfi qarşısını sinusuna bölürsən və üçü də bir-birinə bərabər. Bu da son olaraq iki dənə xarici təqəmmüs çevrənin radiusuna bərabər olur. Sizə əsasən bu üç hissə lazım ola bilər. İmtihana məncə düşməyəcəkdir, düşməməlidir. Amma yenə də bilsəniz yaxşı. Yəni, ümumiyyətlə bilirsiniz nə dedir uşaqlar? Bəzən bir məsələnin fərqli üsullarla qaydası olur. Sən başqa bir şeylə deyirsən, o qayda Stuart'la deyil, digəri başqa üsullarla deyil. Yəni, bu heç biri səhv deyil. Bəzən bir sualın 10 dənə həlli olur. Yəni, sənin daha çox şey bilməyin sənin ziyanına deyil. 9-da məsələn 10-un 11-in materialını bilsən, 10-da 11-də gerisini mən onsuz da bulara bilirəm. Sadəcə nə lazım olacaq sənə? Sınaqlara baxmaq, biraz təkrarlamaq və çox bir şey lazım olmayacaq. Ona görə 9-u yaxşı dəyərləndirmək lazım. 9-da daha sərbəstsiz. Çox da belə şey yoxdur. Önəmli imtihan yoxdur, buraxılışdır. Oradan onsuz da bunları yaxşı bilsəz, su kimi imtihan olacaq sizə. Bir də uşaqlar, yadımdan çıxmamış düsturu deyəndən sonra ayın 6-sı. Ayın 6-sı yox, həftənin 6-sı iş günüdür uşaqlar. Deməli, sınağı bazar günü paylaşmalıyıq. Ayın, hər dəfə ayın deyirəm, həftənin 6-sı ayın 4-ü edir. Sınağı paylaşacaq, elə WhatsApp-a da göndərəm, həmçə sizin qruplara göndərəm, uzağı WhatsApp statusda paylaşacaq, Instagram-da hər yerdə paylaşacaq, elə öyrənməsəyir. Ona daxil olacaqsınız, orada iştirak edəcəksiniz imtihanda. Sadə deyil, elə bilən bir dəfə iştirak eləmişsiniz siz birinci sınavı. Yəni, sizin üçün rahatdır. Girdim, ad suradı yazın, sinifi yazın, imtihan başlayır. İmtihanı özüm tərtib eləmişəm. 9-10-lar üçün olduğu üçün biraz istəmişəm çətin suallar da salam. Yəni, sırf 9 buraxılışı deyil, biraz çətin ola bilər, amma çox çətin deyil. Yəni, nə yalan deyim, orada ardıysa 15 dənə sualı rahat yaza bilməlisiniz. Son, məsələn, orada 3-4 dənə biraz çətin sual ola bilər. Digərləri amma asan və orta. Belə tərtib olun. 5 dənə, məsələn, 3 bucağa aid sual var. Biraz spoiler verim sizə, ona görə 3 bucağı yaxşı öyrənim. Onun üstə hər mövzudan 4 dənə, 5 dənə ya da 3 dənə sual olmalı. Çünki hələ ki 7 dənə mövzudur. Naturaldan başlayır, hara qədər, 3 bucağa qədər. Mənim sinüs düşür, sinüs kosinus. Yox, düşməz. Sinüs kosinus sizə lazım deyil. Amma bilsəz yaxşı, işiniz rahat olacaq. Sizə daha çox nə düşür? Məsələn, düz bucağı, üç bucağı. Məllim. 36-30. Bəli. Islağış istədiyimiz oruç deyə bilərik. Bəli, 6-cı gün paylaşılacaq yəqin ki, axşam. Mən əslə səhər düşünürdüm. Sonra yadıma düşdü ki, 6-cı gün iş gündür. Uzaq bazar günü paylaşarıq. Yəni, onun paylaşılma vaxtının bir önəmi yoxdur onun üstə. İstənilən vaxt istifadə edə bilirsən sınavı. Əvvəlki sınavlar da, məsələn, keçən yol elan etdiyimiz sınavları da bu gün istifadə edə bilərsiniz. Telegram kanalında hamısının linkləri var. Belə, başqa sual olan var? Xeyr. Tamam. Başqa sual olan var? Xeyr. Onu da keçəcəyik, hələsinə. Bir dənə baxaq, sinuslar terimi ilə bağlı bir dənə suala baxaq. Biraz tətbiq etməsini öyrənək. Sonra qaydacaq. Sinuslar terimi, məsələn, deyək ki, buranı bizə verib 12, buranı versin 60, buranı versin 30, x-i bizdən soruşur. Baxın görək. Mən irrasional olmalıyım. Ola bilər. 12 bölk 3. 12 bölk 3. Ya başqa kimi yapalım. Şu kaydamız neydi? Her tarafı karşısının sinusuna bölürsen. 12'ni böldüğün 60'ın sinusunu. 12 böl, sinus, 60. X'i de neye bölmelisin? Karşısındaki bucak ne kadar? 30, 60. Ne kadar? Bu nesinde verir. Bunu verip sadece gizli. Sinus 90 derece. Sinus 60 oldu. Kök 3 bölünsün 2. X bölü sinüs 91. Çarpaz vurdu.
Hatta bunu içini yukarı kaldıralım. 24 bölü 3 beraber x. X de olacak ne kadar? 6 köklü 3 olmalı. Bize gözümüzden kaçmış. 12 bölü 3 altımız. 3 bölü 2. 2 katlı yukarı. 24 bölü 3 beraberdi x de. Aha x de beraberdi. 24'ü yazar. 24'ü köklü 3'e bölmek için şu var. Ne inir siz? Aşağıda da köklü 3'e vurursunuz. Yukarıda da köklü 3'e vurursunuz. Bu da olur 9'da 24 kökü altında 3 cevabı da belə də verebilir. Hele bu cürde saxlayabilir. Aslında uşaqlar bunu sinusları bilmeden de eləyebilirsiniz. Özüm size bu sualı belə verdim. Bu hansı 3 bucağıdır? Fıstı 3 bucağıdır. Üst bucağıdır. Üst bucağıdır. Üst bucağıdır. O heç de. Həm də hansı 3 bucağıdır. 30-60-90. 60'ın qabağındakı kartet, 30'un qabağındakı kartetdən nə olurdu? Kökdə bəli. 12 kökdə 3 olmalı. Daha doğrusu mən düz yazmadım. 60'ın qarşıdakı 12'dir. 30'un qarşıdakı nə olacaq? Kökdə 3 olmalı. 12 böl kökdə 3. 60'ın qarşısı 12'dir. Diqqətlə baxın. 60'ın qarşısındakı 30'un qarşısındakına köklü 3 dəfə böyük olmalı. Bizə həmişə 30'u verməyəcək ki 60'ı tapasınız, köklü 3'ə vurasınız. 60'ı verir, 30'u tapmaq üçün köklü 3'ə bölürsən. 90'ı da tapmaq üçün nə edirsən? 90'ın qarşısındakını 30'un qarşısındakı 2'yə vururam. O da edir 24 bölünsün köklü 3. Özüm düz bucağını verdim ki onu orada görəsiniz. Üç bucağın, məsələn, bu bucağın verib, bunu verib, bunu verməyibsə, bu əslində verməmək deyil. Bunu verib əslində, sadəcə yazmayın. 30-60-da bu avtomatik 90. Yəni, burada belə donub qalmağınız biraz yaxşı olmalı, biraz diqqətli olmaq lazımdır. Sonra, indi toplumdan suallara baxacaq, hamısına aid. İndi gələk nəyə? Kosinus 4 teoremi. Kosinus 4 teoremi uşaqlara möhtəşəm bir teoremdir. Niyə? Çünki kosinus 4 teoremi üç bucağın 3 dənə tərəfini biləndə, bucaqları tapmağa sənə kömək edir. 3 dənə tərəfini bilirsən, bucaqları da hamısını bilirsən. Bir də uşaqlar, belə bir şey deyim. Sizcə, məsələn, belə bir 3 bucaq verib sənə. 3, 4, 5. Bunun bucaqları sizcə təxmini nə olar? 30 və 60 dərəcə. Niyə? Köklü 3 dəfə böyükdür ki, bir olduğundan. Ya da hipotenuz katetlər 2 dəfə böyükdür ki. Onlar əlaqəsində iki tane qaydan. Bu hansı üç bucaqdır? Nə uyğundur? Misir üç bucaq. Çünki katetləri 3, 4, hipotenuzu 5-dir. Uşaqlar bu tip üç bucaqların, yəni üç bucağın əgər tərəfləri rasional ədəddirsə, bucaqları çox belə lorin də desək eybəcər bucaqlar. Yəni bura məsələn 70 dərəcə, bura 20 dərəcə deyil. Qəribə, yəni kök altında nəsə ya deməli tam deyil da ki 13,75,64,25 və s. İndi burada 13 olmaz, tərəflər birbirinə yaxın. Məsələn, onlar nə 40 tam nə qədər. Yəni, tərəfləri qəşəng ədədlər olan üç bucağın bucaqları çox əyvəcər olur. Onu yadda saxlayın. Bəzən uşaqlar belə bayaq elə ona görə soruşdum. Həmişə elə deyir ki, 3, 4, 5 isə tərəfləri. Bucaqları 30, 60, 90. Yəni, tərəfləri kimi bucaqlar da qəşəng. Amma əslində elə deyil. Onu da kosinuslar teoremi ilə göstərmək olur. Yəni, bir dənə bərabər tərəfli üç bucaqdır ki, həm tərəfləri qəşəngli olur, həm bucaqları qəşəng, 60-60-60. Digərlərində bu qorunur. Səbəbini indi sizə göstərək. Kosinuslar teoremi bizə deyir ki, sən, məsələn, A-nı bilirsən, B-ni bilirsən, S-ni bilirsən. Buradakı bucağı bilmirsən. Yaxud A-nı bilirsən, B-ni bilirsən, alfanı bilirsən, S-ni bilirsən. İkisi üçün də sənə düstur deyil. Əslində eyni düsturdur, iki dəfə sanki fərqli cür yazır. Birinci, S kvadrat bərabərdir. A kvadrat üzərinə gəl, B kvadrat çıx. 2AB kosinus alfa. Bu birinci düsturumuz. İkinci isə konkret bucağı tapmaq üçün. Kosinus alfa bərabərdir. A kvadrat üzərinə gəl, B kvadrat çıx. S kvadrat böl 2AB. Bu da oldu bizim ikinci düsturumuz. İkisi də eyni şeydir. Niyə? Bunu çarpaz vuracaqsan, olacaq A kvadrat üzərinə gəl, B kvadrat çıx. S kvadrat bərabərdir. 2AB kosinus alfa. Sonra götürə deyirsən, burada məsələn, S kvadratı sağa bu ifadəni sola atacaqsın. A kvadrat üzərinə B kvadrat qalsın. Bunu gətirdim sola. Çıx 2AB kosinus alfa.
C kvadrat da sağa apardım, o da C kvadrat. Bu düsturu da sanki tersine yazdım. Eyni şey oldu. Ya da neyin yersen burada kosinüsü tek saatlerinde ikinci düsturu alacaksın. Ama siz ikisini de öğrenseniz tabii ki daha yakışır. Birinden öbürünü almak biraz size elzet olabilir. Melih'im, yani, bir şey diyebilirim. Buyurun. Bunu diyebilir ki, düz bucaklı üst bucakta, yani alfa beraber 90 derece olanda. Bu Pifagor teoremiydi. Yani, kız imkan verilmiyor. Ben de onu diyecektim. Sen her defa benden bir adım kabakta diyorsun. Şimdi bunu ispat edeceği için buradan Pifagor teoremini alabilir. Sen Nurhan, zarafet edelim bu arada. Neyse, ağına geldi de. Belki yeni bir teorem tattım. Ben de diyeceğim ki o ammanın sonunda işitmemiştim. Demen uşağı böyle bir şey değil. Nuray diyor ki müəllim, bura dikkatle bakanda bu mənə bura kadar Pifagor teoremini hatırladır. Bir dana bura sıfır olsaydı işler düzelir. Buranın da sıfır olması için kosinüs sıfır olmalıdır. Kosinüs sıfır ne vaxt olur? Neyse bu derece. 90 derece. Kosinüs 90 derece. Demişti kosinüs ne olur? Getdikcə azalır. Sıfır olur. Burada demeli 90 olanda bu da akıllı ne oldu? Üç bucak. Pifagor teoremi. A kvadrat üzerine gelip B kvadrat beraber sıfır. Yani aslında buranın sıfır olması için kosinüs 90 olmalıdır. Kosinüs de 90 olanda Pifagor teoremi ödenir. Yani onu o cürde ispat edebilirsin. Ben Pifagor teoremi size ispatını dedim ha. Demiş. Başa düştü bunu. Ben. Yani size bir tane üç bucak diyeyim. Siz onu temeli kosinüsler teoremi tertip edin. Ama düstur da göre size gerek. Düstur her şeyi öğrenmemiz indirilmişiz. Hele burada götürür. Deyelim ki bunun tərəfləri biri 8 olsun, biri 7 olsun. Buranda onu qeyd eləmişim özüm üçün. Yaşın uzaqlar var. Bir dənə şuna tələsini onu tapıb sizə buradan. Aha, sinuslar teoremi. Sinuslar teoremi. Belə eləyək. Halda dur. 8, 7. Buranda sizə verib 60 60 buranı verir. Buranı da verir. 3 sizden soruşur bu bucak. Sadece bucağı soruşursa hansı üstünden istifade edemeliyiz? Bu üst. Birbaşa bucağı takmak. Hesablanmak için ama uzun gelebilir. Tapan olmadı. Mən C həmişə pitonuz olmalıdır. Yoxsa alfanın qarşısındakına C deyirik. Alfanın qarşısındakına C. Həmişə. Hipotenuz özdə burada yoxdur. Bu düz bucaqlı üçbucaq deyil. Hər hansı üçbucaq. Kosinus alfanı bizdən soruşur. Bərabər. Həmişə uşaqlar soruşulan tərəfi çıxırıq. Alfanın qarşısı 7-dirsə, bu bucağı sorsa 7-ni çıxar. Bəli. Deməli, bucağın qonşusu 8 və 3. 8-in kvadratı üzərinə gəl 3-ün kvadratı çıxılsın 7-nin kvadratı. Niyə məlum bunları cəmlədiniz 7-nin kvadratı çıxdınız? Çünki alfanın qarşısındadır 7, ona görə çıxır. Bölünsün 2 vurulsun, 8 vurulsun 3. Yenə də AB məndə alfanın qonşuları. İndi bunu hesablayaq. 8-in kvadratı olacaq 64. Üstünə gəldi 9, çıx 49. Burada da 2 dəfə 8 vur 3. Mən 6 vur 8 belə qalsın. Yuxarıda aldım 64 çıxılsın 40 elədi 24.
6 vur 8. Bunu da x'e yapardım. Aşağıda 48 emele gelir. 24 ile 48 geçti. 2'de 1 alındı. Sen kosinüs alfanı 2'de 1 aldın. Onda alfa ne bak? 2'de 1 alır kosinüs. 60 derece. 60 derece. Ona göre bunları bilmek vacipti. Hansı ifade hansında ne olur? Sinüs kosinüs alfanı. Bunu başa düştük. Bey. Ama size bir tane sual diyeyim. Onu da tapın. Sonra keseyim öbür sual. Öyle geç. Yine düsturu burada qeyd edeyim. Sizden bu defa tərəf soruşacak. Tərəf kimi düsturu qeyd edeyim. Soruşulan tərəf həmişə uşaq olarak bunu birinci yazırım. A kvar üzerine gəlir B kvar açıq. A, B, kosinus, alfa. Sizə belə bir üç bucaq verib. Deyək ki, buranı 60 verib. Buranı verib X. Buranı verib 5, buranı verib 8. X'i bizden soruşur. Bu da kosinüs alfanı alır, siz de verin. 7. Ve o gün şu anda hesablasın, sonra bakacağım. Müəllim, bu üstlüğü çıxasın 2AB olmalı deyil. 2AB olmalı, çok üzül istedim. 2AB olurdu ki, 2AB olur da, olurdu hə. Mənə beynim qarışdı uşaqlar. 2AB olmalı da hə. İnanma. Zəng gəlib, bayaqdan buna baxıram ki, neçə nəfər zəng gəlib. Kimlərdə görəsən? Getdi, deyil. Aha, 2 nəfər tapdım. Ne başka kim tatlı? Şu an sadece yerine koyuyorsunuz. Siz harada problem, yazabilmeyenler harada problem yaşayın, ben de kömeği geçsin. Kimler tapabilmedi? Ama tapı, iki nefer cevap verdi. Deməli uşaqlar, soruşulan tərəf burada S bu cür qəbul edir. Yazıram x kvadrat bərabərdir. Məlum məsələdir ki, A, B hər hansı biri ola bilər, 8 ya 5 fərq eləməz. 8-in kvadratı üzərinə gəlib 5-in kvadratı çıxılsın, 2 vurulsun. A-mız 8, B-mız 5-dir. 8 vurur, 5 vurulsun. Kosinus alfanı doğru, kosinus 60 dərəcə. Mən düsturu səhv yazmışdım, yəqin ona görə kimsə səhv edir. Hələ seyb yox. Buradan da x kvadrat bərabərdir. 8-in kvadratı 64, 5-in kvadratı 25 çıxılsın. Kosinus 60 2-də 1. Birbaşa bunun yerinə bura 2-də 1 yaza bilərsiniz. Bu 2-də 1 də bu 2-ni aparacaq. Çıxılsın 40. X kvadrat bərabərdir. Belə eləsə yaxşı olar. 64-dən 40-ı çıxdım. Oldu 24. Üzərinə gəl 25. Bu dərəcə 49. X-də nəyə bərabər oldu? 7. Başa düşdü bunu uşaqlar. Niyə özü qeydlərimə baxdım bu üç bucağı demirsiniz? Çünki uşaqlar 3, 7, 8 üç bucağı, bir bucağı 60 olan qəşəng bir üç bucağıdır kosinuslar teoremini ödəyir. Bir də hansı 5, 7, 8. Mənə görə bunları axtarırdım ki, bundan çıxmışdı bu rəqəmlər. Bundan kosinus daha qəşəng alınır. Yaxşı bir ədəd alınmaq yadda qalınır. Bayaq məsələn sinusu dedik, yaxşı bir ədəd alınmadı. Ona görə elə eləyək ki, bu dəfə biraz yaxşı bir ədəd alınır. Bir dənə sinusdan bağlı sual deyil. Sonra keçək. Növbəti isə. Burada maraqlı suallar var. Bu arada biraz da çətin gələdir. Bir neçələ nə var burada? Sinus teoremi. Belə bir tutar verib bizə. Bizə deyir ki, bura x-dir. Bura 6-dır. Bura alfadır. Burada 2 alfadır. Nə soruşur məndən? Hayır, uşaq bu sizə biraz çətin gələr. Bu qalsın. Bu başqa kitabdan bu sizə biraz çətin gələr.
O da soruşu, koşuz neçə sayılı kıymet alabilir. O hala orada trigonometrini yaxşı bilməliyik. Yaxşı, yaxşı olmasın. Deməli belə edək. Hamısına baxdı. Bir de uşaq sizdən iki dənə üstü dediğim, o da soruşda bilər. Düz bucağlı üç bucağın daxilinə çevrə çəkilməsi, bir de düz bucağlı üç bucağın xaricinə çevrə çəkilməsi. Bundan ətraflı hələ ki danışacağıq, sadəcə düşəcək siz ona görə sizə deyirəm ki bunu deyin. Birinci də daxilə çəkilibsə, daxilə çəkilmiş çevrə. Çevrə. El bərabərdir. Katetlərini cəmləyirsən, hipotenuzu çıxıb 2-yə bölürsün. A üstə gəl B, çıx S, böl 2. Amma bu cürdürsə, biraz səliqəli yazın. Əgər çevrə xaricə çəkilibsə, bu da gah düzəldir, gah belədir. Sizin intellektlə işiniz düzəldir. Bunu gətirib qoyaq burada. Aha, bu nə oldu? Xaricə çəkilmiş çevrə. Burada isə bu çox asan bir düsturdur. Bura məsələn C-dir, bura A, bura B. Burada A, B-yə ehtiyac yoxdur. Sən radiusu tapmaq üçün nə edirsən? C-ni bölürsən 2. Xaricə çəkilmiş çevrənin radiusunu tapmaq üçün hipotenuzu 2-yə bölürsən. Əslində burada rahat görünür ki, bu mərkəzdə. Bunu bir dənə sizə göstərim. Əslində bunları sadəcə düstur kimi verəcəm, çünki biraz uzun gələcək bu ispatı. Amma bunu bir dənə öyrən. Daxilə çəkiləndə radius olur A üstə gəlir B çıxsa bölü 2. Kitabda da var oxuyacaq sonsuzda. Xaric olanda R bərabər S bölü 2. İndi gəlin sizə bir dənə bunun maraqlı qaydasını deyib ispatını görək. Mən deyək ki, belə bir çevrə götürdüm. Çevrədə uşaqlar, daxilə çəkilmiş bucaq haqqında məlumatımız var. Belə bir bucaq var. Bu göz 60 dərəcədirsə. Bucaq nə qədər olur? O da 60 dərəcə olur. O olur uşaqlar 30 dərəcə. Daxilə çəkilmiş bucaq çökənlik göğsün yarısı olur. Və bir dənə maraqlı nüans, bütün daxilə çəkilmiş bucaqlar, əgər eyni göğsə çökəniblərsə, hamısı bir-birinə bərabər. Belə də çəkə bilərsən, bunu yaxşı göstərim. Təpə nöqtə bax, biri budur, biri budur. Götür bunu burada, məsələn bura birləşdir. O birinin təzirə qədər bura birləşdir. Bu da olacaq 30 dərəcə. Hamısı 30 dərəcə. Çünki məntiqlə baxanda hamısı gəlib eyni göğsə söyləyir. Nə olsun ki, təpələri başqa yerlərdədir. Lap burada da olsa, biri bura, biri bura ki birləşdi, qutar. Hamısı olacaq eyni bucaqlar. Bu da maraqlı növdür. Çevrə də üç bucaq qədər maraqlı növdür. Bunu da ayrıca danışacaq. İndi danışaq nədən? Bir dənə bu qaydadan. Bunu başa düşdüyü də daxilə çəkilmiş bucaq söykəndiyi göğsün yarısı olur. Bir dənə bunu burada möhkəmlədək. Bizim deyək ki, sizə belə bir daxilə çəkilmiş bucaq verib, bucağı verib 40 dərəcə. Göğsün nə qədər olacaq? 80 dərəcə. Hala, bunu qavradır. İndi, görüm kim burada məntiqi mühakimə ilə mənim verdiyim sualı tapacaq. Burada bir nöqtə götürürəm. Birin bura birləşdirirəm, bu onun diametridir. Birin də bura birləşdirirəm. Bu bucağı sizdən soruş. Aynen. 90 dərəcə. Necə oldu? Çünki onun qarşısındakı göz 180 dərəcəyə bərabərdi və o da onun yarısına bərabərdi. Bəli, uşaqlar, deməli göz özü ümumi çevrədə 360 dərəcədir. Mən diametrindən bunu tən yarıdan bölürəm. Diametr çevrəni tən yarıdan bölürəm. Yerdə qalır 180 dərəcə. Bu da onun yarısı olması üçün 90 olmalıdır. Özüm bunu belə çəkdim ki, şübhələnməyəsiz. Bunu gördük. İndi fikir versəz. Bunun içərisində bir artıq 3 bucaq sanki çəkdi və buradan bura bunun radiusudur. Buradan bura da radiusudur. Ümumi isə bu uzunluq mənə nəyi verir? Düz bucaqlı üç bucağın? Diametrini. Hipotenuz. Düz bucaqlı üç bucağın hipotenuzunu. Bəli, həm də ki, bu çevrənin diametri. Ona görə deyirəm ki, mən buradakı radiusu tapmaq üçün çevrənin, daha doğrusu düz bucaqlı üç bucağın hipotenuzunu bölürəm 2-yə. Bu da bax buradan gəlir. Bəzi ispatları ona görə vermək istəmirəm ki, hamısını keçəndən sonra, məsələn, çevrəni yaxşı bilməyən burada artıq tam biraz başa düşməyəcək. Başa düşdük bu qaydanı? Bəli.
Belə diqqətlə baxa. Artıq bunun düzcəli uşaq olduğunu bildim. Sonra mən gördüm ki, bu 90 dərəcədir. Bura ümumi diametr. Və burada bilirəm ki, bura radiusdur, burada radiusdur. Görürəm ki, artıq S bərabərdir 2 dənə radiusa. Bunda radius tapmaq üçün S-ni 2-yə bölməli. Ona görə xaricində çevrə çəkilmiş. Çəkilibsə bir düzbucaqlı uşağına radius tapmaq üçün düzbucaqlı uşağın hipotenuzunu 2-yə bölürsün. Çox yorucu olmamış, gələk biraz topludan suallara baxaq ki, evdə rahat eləyə biləsiniz. Güvəndən də baxa bilərsiniz. Evə tapşırığımız belə olsun. Güvən 100 dənə vermişdim, düzdür? Bəli. Həmin 100 dənəni təkrar verirəm. Yazmadıqlarınızı təzədən yazasınız, yaza bilmədiklərinizi bir dəfə də fikirləşəsiniz. Bu sizin üçün çox yaxşı olacaq. Deyim topludan isə düz bucaqda 3 bucaq. 3 bucaq. Bu nə qədərdir? 107 dənə test olmalı. Bunları yazacağım. Yəni bu videonun söndürüm.